Bakıda hərrac vasitəsilə satışa çıxarılan binanın qiyməti 2,47 milyon manat ucuzlaşdırılıb. Bakıda Səbail rayonu Abbasqulu Abbaszadə küçəsi 108 ünvanında yerləşən xüsusi müsadirə edilmiş bina 22 milyon 232 min 700 manata yenidən satışa çıxarılıb. Bununla bağlı Əmlak Məsələləri Dövlət Xidməti tərəfindən 26 sentyabr 2024-cü il tarixində hərrac keçiriləcək. Bundan əvvəl isə bina 27 avqust tarixində 24,7 milyon manata satışa çıxarılmışdı. Binanın ərazisi 18.972 kvadratmetrdir. Hərracda iştirak etmək istəyən fiziki və hüquqi şəxslər satışa çıxarılan əmlaka sifariş vermək üçün əmlak xidmətləri məkanına müraciət edə bilərlər. Hərraclarda sifariş və digər zəruri sənədləri təqdim etmiş satılan əmlakın ilkin satış qiymətinin 10% həcmində behi ödəmiş hüquqi və fiziki şəxslər də iştirak edə bilərlər. Sifarişlər əmlak xidmətləri məkanında hərracın keçirilməsinə ən geci 3 bank günü qalana qədər qəbul edilir.